Baxın. 74 salı mən dairə, 1 salı məntəqə. Sədr sayımdan imtina eləyir. 26. Məlim, ona bax sayılacaq o səslər. O səslər niyə ora gəldi? Bir dənə xahiş edirəm cavab verin. Yaxşı, yaxşı, izah eləyirsə. İzah eləyin görə o səslər niyə ora getdi ki? Niyə sayılmadı o səslər? Bu məntəqənin nəsələrlər olsa ən gözəl bəstə deyəcək. Əziz ağa məlim, səslər sayıldı. Bəli, sayılıb. Hamısına da eyni. Əziz müşahidəçi, səs sayılıb. Xeyr. Əziz müşahidəçi, səs sayılıb. Müşahidəçi, səs sayılıb. Yoldaş Vəkil, səs sayılıb. Səs sayılıb, qardaş. Saat 20:49-dur. Bülletenlər sayılır, bülletenləri bura qoyub qaçdılar. Heç kəs yoxdur. Müşahidəçilər qalıb. Burada sədir qaçıb gedib. Bizə fiziki qüvvə tətbiq eləyərək gördüyünüz kimi biz də burada qoyub gedirik artıq bunu. 8-ci dairə qoyulub qaçılır. Məhz qoyuruq, görək kim gəlib götürəcək, artıq götürsün. Bizim işimiz qısardı burdan. Kasalar məntəqəsində Hadı Rəcəbli 60 səs yığdı. Bizim şahidimiz olduğumuz, bu boyda millətin şahidi olduğu 60 səs. Bəşirov Rəvan 200 səs, amma rəsmi məlumat dəyişdirildi və Hadı Rəcəbli oldu necəsə 216 və ya 210 səs, Rəvan isə oldu 80 səs.